Buradakı xəbərimiz isə artıq buynuzlu qişa köçürülməsini səbirsizliklə gözləyən insanlaradır. Xeyli insanın gözünə işıq gələcək. Artıq Azərbaycanda gözün buynuzlu qişasının transplantasiyası reallıqdır. Rəqəmlər də bu əməliyyata ehtiyacın olduğunu göstərir. Çünki rəsmi olaraq 3000 insan növbə gözləyir. Həkimlər hətta mənim idmanla məşğul olmağıma icazə vermirdilər. Hətta bir yarışda Pekin yay paralimpi oyunlarda beynəlxalq həkimlər mənə yarışa buraxmadılar ki, sən yəni gözün tutula bilər. Cido üzrə London yay paralimpi oyunlarının qalibi olan Ramin İbrahimov yarışlardan ayrı düşmək məcburiyyətində qalmışdı. Gözünün buynuzlu qişasında yaranan problemə görə həkimlər onun tatamiyə çıxmasına icazə vermirdilər. 39 yaşlı peşəkar idmançımız yenidən yarışlara qatıla biləcək. Heydər Əliyev fondunun dəstəyi ilə Milli Oftalmologiya Mərkəzində buynuzlu qişə köçürülən idmançımızın artıq görmə qabiliyyəti bərpa olunub. Əməliyyat olmamış gözüm linzası 0 dərəcəsindədir. Sadəcə kölgə görürdüm. Həkimlər deyib ki, bir 70-80% görmək görə bilərsən. Bundan sonra daha da yaxşı görəcəm, daha da yaxşı xidmət eləyəcəm, daha da yaxşı idmançılar yetişdirib hazırlayacağam. Bəlkə də olimpiyada güləşərəm hələ bundan sonra. Yəni paralimpiyə son deyə bilərsiniz. Son deyə bilərəm. 28 yaşlı Tural Vahidli isə gözündəki problemə görə sevdiyi işindən ayrı düşməyə məcbur olub. Tibb Universitetinin stomatologiya fakültəsini bitirən Tural deyir ki, xarici əməliyyat etdirmək istəsə də tələb olan vəsaiti toplaya bilməyib. Türkiyədə olmuşam, Belarusiyadan məsələn orada var idi. Maddi problemlərə də görə qırağa çıxmaq mümkün olmadı. Ölkəmizdə icra olunmurdu. Keçən ildən artıq icazə var bu əməliyyatın icra olunmasına. Yəni, Fərəxanda növbəyə durduq. Əməliyyatdan sonra gedib işləyəndə hiss eləyəcək, yaxşı olacaq. Son 3 gün ərzində Akademik Zərif Əliyev adına Milli Oftalmologiya Mərkəzində 22 şəxsə buynuz qişə köçürülüb. Ümumilikdə isə buynuzlu qişə köçürülməli olan 3000-dən çox xəstə qeydiyyatdadır. Hazırda Milli Oftalmologiya Mərkəzində növbə prinsipi ilə həmin şəxslərə də buynuzlu qişə köçürülür. Götürdüyümüz xəstələr təcili xəstələrdir. Demək olar ki, elə xəstələr göz götürülə də bilərdi. Biz onları bərpa eləyib saxlamışıq. Demək olar ki, 50%-60% xəstələrimizin 40 yaşa qədərdi yaşları və bu çox önəmlidir. Vaxtında əməliyyat aparılmayanda bu xəstələr əlil olurlar. Xəstəmiz gələndə hansısa buynuz qişan patologiyası ilə və ya hansısa xəstəliyi ilə kimə ki, keratoplastika cərrahi əməliyyatının aparılması çox vacib idi və ya hansısa xəstədə təcili idi və çox bir xoşa gəlməz bir hal idi ki, biz o əməliyyatları icra elə bilmirdik. Elə xəstələrimiz var idi ki, hansına ki, təcili lazım idi əməliyyatın aparılması və o xəstələr üst tutub başqa ölkələrə gedirdilər. Donor buynuz qişası əlimizdə olmadığından icra edə bilmirdik. Damarsız toxuma olan gözün buynuzlu qişası istənilən adama uyğun ola bilər. Hətta bir toxumanı bir neçə hissəyə ayırmaqla 3 insana buynuzlu qişa köçürmək mümkündür. Xatırladaq ki, ötən ilin iyun ayının 16-sında dövlət başçısı mülki dövriyyədə olmasına yol verməyən əşyaların siyasi haqqında qanuna edilən dəyişikliyi təsdiqləyərək gözün buynuzlu qişasının ölkəmizə gətirilməsinə qoyulan qadağanı ləğv edib. Aytən Əhmədova, Xəyyəm Nizamoğlu, ATV Xəbər.